Sentyabrın 18-də Libraf kitab mağazaları və Tispress nəşriyyat evinin təşkilatçılığı ilə Milli Musiqi gününə həsr olunmuş tədbir keçirilib. Tədbirdə Üzeyir Hacıbəyli Seçilmiş Əsərləri adlı kitaba nəzər salınıb, həyatını milli mədəniyyətimizin inkişafına həsr edən ədibin yaradıcılığından söhbət açılıb. Azərbaycan Dövlət Akademik Filarmoniyasının xor kapellasının artisti Fidan Rüstəmova və piyanoçu Fəqan Həsənlinin ifasında dahi bəstəkarın əsərləri səsləndirilib. Tədbirdə çıxış edən Mətbuat Şurasının sədri, 525-ci qəzetin baş redaktoru Rəşad Məcid, milli mədəniyyətimizi dünya səviyyəsində tanıdan, qarifey bəstəkar və qüdrətli söz sahibi Üzeyir Hacıbəyli yaradıcılığının müasir dövrlə səsləşdiyini ifadə edib. Mən deməli Üzeyir Hacıbəyovdan laf gənc yaşlarımda, 15 yaşımda bir şeir yazmışdım. Böyük sənəti ilə, istedadı ilə o keçdi ən çətin uca səddi də. Yanaşı yazıldı dahi adıyla dünyaya gəlibdi Ağcabəlidə. O burada həyata açıb gözünü, günəşlə ilk dəfə burada görüşüb. Böyük sənətinə Üzeyir bəyin bir çınqı alıb da bu yerdən düşüb. Mən Hürriyyət Mətbuat adlı məqaləni oxuyub görürəm ki, Üzeyir bəy nə dərəcədə bugünkü mətbuat prinsiplərinə sadiq olaraq deməli 100 il əvvəl dedikləri fikirlər nə qədər də bugünə aiddir və yaxud Üzeyir bəyin xüsusən burada məktəblərlə bağlı, təhsillə bağlı yazdıqları məqalələrdə, felyetonlarda bizim problemlərimizi, o dövrün çətinliklərini, təhsildən geridə qalmağımızın səbəblərini o qədər böyük ustalıqla, böyük sarkazmla bildirir. Sonra çıxış edən Üzeyir Hacıbəyli Seçilmiş Əsərləri kitabının redaktoru Kərim Kərimli təqdim olunan nəşrdə ədibin zəngin xəzinəsindən seçilmiş əsərlərin yer aldığını vurğulayıb. 2022-ci ildə işıq üzü görən sözü gedən nəşrin Şuşa elinə tövbə olduğunu bildirib. Vurğulayıb ki, böyük alim, ictimai xadim kimi Üzeyir bəy Azərbaycan mədəniyyət tarixində dərin iz qoyub. Tədbirdə musiqiçilərin ifasında Üzeyir Hacıbəylinin Cəngi, Sənsiz Romansı, Nigarın Ariyası, Gülçöhrənin Ariyası, Asiyanın Mahnısı, Fikrət Əmirovdan isə Baharımsan səsləndirilib. Tədbirin sonunda Üzeyir Hacıbəyli Seçilmiş Əsərləri kitabı hədiyyə edilib, xatirə şəkli çəkdirilib. İgər Abbasova, Ayxan Əzvanov, 525-ci kanal.